sağ ol, sağ ol, çok sağ ol. Araz bala. Sözünüz ola bakan. Ləzzət eləyir, çox qəşək. Bilirsiniz, bu ki, bu əllə ki, bunu ifa eləyir, Allah haqqı. Onun özü böyük şeydir. Bəli, elə bala məktəbi budur. Araz bala, qadan alaram, öpürəm səni. Allah var eləsin. Bilirsən, hamısı insanın özündən asılıdır, hər şey. Valla. Nə tər istəsən, o cürada sənətdən istifadə edə bilərsən. Amma öz üzərində çalışmalısın. Öpürəm sənə Araz bala. Sağ ol qadan ol.